Deməli uşaqlar, söz birləşməsi nə oldu? 2 və daha artıq əsas nitq hissəsinə aid olan sözlər. Biz bunu niyə deyirik? Çünki sizə sual salır ki, aşağıda verilən variantlardan hansı söz birləşməsi deyil? Tutaq ki, gətirir, misal üçün, yazır yun corab, məsəl üçün, nə bilim, evə gələndə hamısını salır. Bir də məsəl üçün, gətirir, yazır ki, vətən naminə. Uşaqlar da burada 2 dənə sözü görüb götürürlər söz birləşməsi. Amma biz bilirik ki, söz birləşməsinin hər iki tərəfi mütləq nə olmalıdır? Əsas nitq hissəsi olmalıdır. Mən də burada baxıram ki, naminə sözü köməkçi nitq hissəsidir. Yəni, qoşmadır. Və biz bunu artıq nə götürə bilməliyik? Söz birləşməsi götürə bilməliyik. Söz birləşmələri 2 tərəfdən ibarət olur uşaqlar. Birinci tərəf hansı tərəf olacaq? Asılı. İkinci tərəf isə əsas. Və həm asılı, həm də əsas tərəf hər biri əsas nitq hissəsində ifadə olunmalıdır. Mütləq. Və bəzi hallarda elə olur ki, söz birləşməsinin tərəflərindən, məsələn, tutaq ki, asılı tərəf nə olacaq? Misal üçün, söz birləşməsi formasında olacaq. Mən deyirəm ki, belə, yaxşı oxuyan gələndə. Hamısı bir yerdə feili bağlama tərkibidir. Çünki biz demişik, feili bağlama özündən əvvəlki sözləri, həm feili bağlama, həm məsdər, həm feili sifət, özündən əvvəlki sözləri özünə tabe edib tərkib əmələ gətirir, düzdür? Bu üçü də aiddir feili bağlamanın tərkibinə. Görürsünüz, ən axırıncı. İndi mən bunu tərəfə böləndə, bunun əsas tərəfi olacaq feili bağlama, asılı tərəfi isə olacaq feili sifət tərkibi. Niyə görə? Çünki oxuyan sözündən əvvəl də bir söz var. Və mən buradan da gördüm ki, söz birləşməsinin tərəfi belə söz birləşməsi ola bilir. Baxın, bu özü bir söz birləşməsidir bütövlükdə. Bunun əsas tərəfi bir sözlə ifadə olunur. Aslı tərəfi isə söz birləşməsi ilə ifadə olunur. Biz buna feil sifət edəcəyik. Feil sifət tərkibi edəcəyik gələn dərsimizdə. Ümumiyyətlə, söz birləşmələrində bir də nəyi bilməlisiniz? Olmaq, etmək, bilmək sözlərini. Biz olmaq, etmək, bilmək sözlərini mürəkkəb feillərdə keçmişdik. Hansı halda ki, bunlar mürəkkəb feil ola bilir, hansı hallarda müstəqil söz ola bilir. Bəzən, məsələn, səhv etmək, kömək etmək tipli sözlər salırlar və biz bilməliyik ki, bu söz birləşməsi deyil. Baxmayaraq ki, 2 sözdən ibarətdir, biz bunu söz birləşməsi götürməyəcəyik. Niyə görə? Çünki bu mürəkkəb sözdür. Mürəkkəb feildir, bir sözdür yəni. Necə ki, ayaqqabı, istiot, nə bilim, dəvə-dabanı bir sözdür. Bu da bir sözdür. Sadəcə o ayrı yazılan sözdür. Mən bunu söz birləşməsi götürə bilmərəm. Çünki söz birləşmələri bir-birinə nə olur? Bağlı olur. Əsas və aslı tərəfi olur. Onlar bir növ deyə biləcək də parçalaya bilib əsas və aslı tərəf formasına deyə bilirsən. Amma bunu mən necə əsas və aslı tərəf deyim? Bu bir sözdür. Düzdür? Amma desəm ki, anasına kömək etmək. Bunu götürə bilərəmmi söz birləşməsi? Bəli, götürə bilərəm. Niyə? Çünki burada ana sözü bir tərəfdir. Kömək etmək sözü bir tərəfdir. 2 dənə söz, bir üstə gəl, bir neçə eləyir? 2. Afəriz. 10. Ona görə də riyaziyyatdan yüksək nəticə göstərsin. Yaxşı? Deməli, bu 1-dir. Bu da 1-dir. İkisi birləşdi. 2 söz əmələ gətirdi. Qayda da dedik ki, 2 və daha artıq əsas nitq hissəsinin birləşməsi. Bilirsiniz? Sonra, söz birləşmələri uşaqlar. Əsas tərəfin ifadə vasitəsinə görə, əsas tərəf hansı tərəf oldu? İkinci tərəf, düzdür? Əsas tərəfin ifadə vasitəsinə görə 2 yerə bölünür. Söz birləşməsi, markerimizdə Allah şükür. Söz birləşməsi, əsas tərəfin ifadə vasitəsinə görə 2 yerə. Biz ümumiyyətlə söz birləşməsinin növünü əsas tərəflə müəyyən edəcəyik. 2 yerə bölünür. Nə olacaq? İsmi birləşmə və feili birləşmə. İsmi birləşmə, videonu saxla, mən gedim görürüm. Əsas tərəfin ifadə vasitəsinə görə neçə yerə bölünür? 2 yerə. İsmi birləşmə və feili birləşmə. İsmi birləşmənin əsas tərəfi feildən başqa digər əsas nitq hissələri ola bilər. Məsələn, tutaq ki, olacaq isim, sifət, say, nə bilim, əvəzlik, zərf və s. Misal üçün deyirəm ki, şagirdlərin hamısı. Mən baxıram ki, burada əsas tərəf, yəni ikinci tərəf əvəzi ilə ifadə olunur. Deməli, bu yəni ismi birləşmədir. Sonra, məsələn, deyirəm ki, şagirdlərin çoxu. Mən
baxıram ki, ikinci tərəf, yəni əsas tərəf sayla ifadə olunubdur. Deməli, bu nədir? İsmi birləşmədir. Şagirdlərin Çoxu. çalışqanı. İraq sizdə. Burada çalışqan nədir? Sifət. Deməli, nədir? İsmi birləşmədir. Yəni, əsas tərəf, ikinci tərəfin ifadə vasitələrinə görə oldu ismi birləşmə. Bəs yaxşı, feili birləşmə necə olur? Əsas tərəf, məzdər, feili sifət və feili bağlama ilə ifadə olunur. Məsələn, mən baxıram ki, deyirəm, evə gələndə. Görürəm ki, əsas tərəf, yəni ikinci tərəf feili bağlama ilə ifadə olunur. Olacaq nə? Feili bağlama tərkibi və yaxud da feili birləşmə. Nə bilim, tutaq ki, deyirəm, evə gələn. Görürəm ki, burada feili sifətlə ifadə olunur. Deməli, ikinci tərəf feili sifətlə ifadə olunursa, nə olacaq? Feili birləşmə və yaxud da feili sifət tərkibi. Hər ikisi eyni mənanı ifadə edir. Sonra, evə gəlmək. Baxıram ki, ikinci tərəf, yəni əsas tərəf nə ilə ifadə olunur? Məzdərlə. Nədir? Məzdər tərkibi və yaxud da feili birləşmə. Sual ortaya çıxır ki, mənə tutaq ki, feil söz birləşməsinin aslı tərəfi ola bilərmi? Məsəl üçün, tutaq ki, belə bir şey yazıram. Yazıram ki, yaşamaq, eşqi. Sizcə indi bu ismi birləşmədir, yoxsa feili ismi? Niyə? Çünki biz ikinci tərəfə baxırıq. Amma gördüyünüz kimi birinci tərəf nə ilə, yəni aslı tərəf nə ilə ifadə olunubdur? Məzdərlə ifadə olunub. Bu, yəni bizə artıq aslı tərəfin nə ilə ifadə olunmağı maraqlı deyil. Bizə lazım olan nədir? Əsas tərəf. Əsas tərəf nə ilə ifadə olunubsa, onu biz böləcəyik. İsmi birləşmədir, yoxsa feili birləşmə. İsmi birləşmə və feili birləşmə haqqında gələn dəfə daha geniş danışacağıq. Növləri haqqında danışacağıq. Hər şey bu qədər sizə kifayətdir.